Dua her zaman edilə bilər, amma il ərzində müəyyən günlər var ki, dua üçün daha münasibdir. Müəyyən məkanlarda dualar daha tez qəbul olunur. Yaxud da müəyyən hallarda insan dua etməlidir. O günlərdən biri də Qədir gecəsidir. Məsələn, həftə ərzində istənilən vaxt biz dua edə bilərik, amma cümə axşamları, cümə gecələri dua üçün daha münasibdir. Məsələn, Kəbənin ətrafında dua etmək, məkan baxımından xüsusi önəmi var. Yəni, il ərzində mən deyərdim ki, dua etmək üçün ən münasib gecə Qədir gecəsidir. Yəni, dua gecəsidir Qədir gecəsi. Quran-ı Kərimin nazil olduğu bir gecədir və o gecə Allah insanları dəvət edir, onun qapısına yönəlsinlər və birgə dualar etsinlər. Daha yaxşı olur ki, insanlar cəm halda toplaşaraq bir yerdə dua etsinlər. Bu da dinimizin həmin o sosial mahiyyətindən xəbər verir. Dilə 40 nəfər bir yerdə toplaşıb dua edərsə, duaları daha tez qəbul olunur. Burada da bir ictimai mahiyyət var və həm də insan dua zamanı bir təvazökarlıq halında olmalıdır və deyirlər ki, insan ümid etməlidir ki, bu 40 nəfərin içində bəlkə də Allaha yaxın bir bəndə var, onun dualarına hesabına, onun amilləri hesabına mənim də duam qəbul olunur. Oradan da bir qrup insan bir yerdə toplaşıb dua edirlərsə, hər biri öz duasının yox, daha başqasının Allaha daha yaxın olduğunu zənn edir. Yəni, gördüyün hər kəs özündən üstün bilməyincə imanın kamil olmaz.